Kino rejissor aktyor Kenan Mahmudov Mədəniyyət Nazirliyinə müraciət edib. Mətbuatımız xəbər verir ki, Facebook hesabında nazirliyə müraciətində qeyd edib. Hörmətli Mədəniyyət Naziri, böyrəyimi satıram. Film çəkəcəm Qarabağın azadlığı haqqında. Sizdən pul istəmirəm. Sadəcə orada birdən tanıdıqlarınızdan kiməsə böyrək lazım olar. Bu arada içmirəm, çəkmirəm. Mal təmiz maldır, deyə o bildirib. Aktyorun bu paylaşımı sosial şəbəkə istifadəçiləri tərəfindən də maraqla qarşılanıb.